Əgər blokların çəkisi nəzərə alınmırsa, məsələlərimiz sadə olur. Gəlin baxaq, burada bir tərpənməz blok, bir tərpənən blokumuz var. Və burada nədən başlamaq lazımdır, nəyi bilmək lazımdır. Baxın, bu ipdə yalnız asılan P çəkili cismimiz var. Və bu P çəkisini siz hər yer, yəni bu ipdə yaranan gərilmə buradakı aşağıda olan cismin çəkisinə bərabərdir. Və bu ip bitənə kimi, baxın, ip ardından başlayıb, buradan başlayıb, tərpənməz blokdan keçib, sonra daha sonra tərpənən bloka qədər gəlib və burada bitib. Hər yerə P-ni yaza-yaza gedirik. Artıq demək olar ki, biz P-nin qiymətini tapa bilərik. Necə tapa bilərik? Bu, baxın, buradakı ipin gərilməsi nəyə bərabərdir? Aşağıdan 50 newtona, yuxarıdansa, baxın, bu bloka yalnız 2 dənə ip bağlanıb. Yəni, baxın, bu iplər, bu ip, yəni bu sağda olan ip bu bloka bağlanmayıb. O tamamilə fərqli ipdir. Deməli, burada yaranan ipin gərilməsi aşağıdan 50 newtona, yuxarıdan isə 2 P-ya bərabərdir. Deməli, bizim bu 50 newtonumuz 2 P-ya bərabər olacaq. Buradan tapa bilər ki, P 25 newtona bərabərdir. Daha sonra, baxın, yenə bu məsələdə onu tətbiq edək. Hər yerə F-i yazırıq. Baxın, ip bitənə kimi. Baxın, burada ip bitdi. Fiyo. Artıq mən F yaza bilmərəm. Amma nə edəcəm? Yenə də burada da blokların çəkisi nəzərə alınmır. Baxın, bu aşağıdakı ipin gərilməsi yuxarıdan onu 2F dartdığından bura artıq 2F-dir. Və başlayıram yenə bu ipdə bitənə kimi hər yerə 2F yazmağa. Baxın, artıq bu da bitdi. Gəlirəm bu ipə. Bu ipin gərilməsi isə, baxın, bu 2 ipə birləşib. Deməli, bura 4F-ə bərabərdir. Alırıq ki, 80 newton 4F-ə bərabərdir. F də 20 newtona bərabər olar. Bu belə. Burada çəkiləri nəzər almayan bloklar idi. İndi gəlin baxaq, çəkiləri nəzər alınan bloklarda nə baş verir. Baxın, yazıb ki, hər birinin çəkisi blokların 10 newtondur. Elə olan halda tez hər bir blok üçün çəkisini 10 newton aşağı doğru çəkirsiniz. İndi lazım olacaq, yoxsa olmayacaq, ona sonda baxacaq. Deməli, burada 40 newtonluq bir çəkimiz var. Yenə başlayıram bayaqki qaydada 40 newtonu bütün iplərə yazmağa, yəni ip bitənə kimi hər yerə yazım. Baxın, 40-ı bura yazdım. İp hələ də davam edir. Burada 40 yazıram. Burada 40 yazıram. Bizdən burada P cisminin çəkisini soruşurdu. İndi baxın, burada P cisminin çəkisi bunu 2 ip dartıraq. 80 newtonu bərabər ola bilmir. Ona görə ki, burada bir 10 newtonda blokun çəkisi var. Deməli, nə edirik? Burada 2 qaydadan istifadə edə bilərsiniz. Baxın, bura 40-40 bizə 80 newton verir, düzdür. Biz bundan aşağıda olan cismin çəkisini tapırıq. Yəni, aşağıya doğru düşürüksə, bu 80-dən bu 10 newtonu çıxırıq. Deməli, P bərabər olur 70 newtona. Və ya nə yaza bilərdiniz? Yuxarı təsir edən qüvvələr, hansı ki qüvvələrin tarazlıq şərtindən. Yuxarı təsir edən qüvvələrimiz nə qədərdir? 80 newton. Aşağı təsir edən qüvvələrə, yəni aşağı istiqamətdə yönəlmiş qüvvələrin cəminə bərabərdir. Yəni, 80 bərabərdir, P üstə gəl, onu da yaza bilərdiniz. Yəni, 80 newton bərabər P üstə gəl 10 newton, alaraq ki, P bərabər yenə 70 newton. Deməli, belə bir qayda. Əgər siz ipdən aşağıdakı, yəni bu hansı ki 80 newtondan aşağıdakı bir cismi tapırsınızsa, onda aşağı doğru hərəkət edərkən başqa bir çəki varsa onu çıxmaz. Baxın, 80 çıxdığı 10 newtonu P-ni tapdıq 70 newton və ya qüvvələrin tarazlıq şərtindən istifadə edərək əks istiqamətdə yönələn qüvvələri bir-birinə bərabərləşdirib tapada bilərsiniz. Baxın, məsələn, baxaq 9 nömrəli tapşırığa. Eyni qaydada, baxın, yazıb ki, ağırlığı P olan bloklar. Tez hər yerə P-ni yazıram. Baxın, aşağıdakı məsələdə, baxın, bura 10 newton yazmışdıq, amma lazım olmadı. Bizə o 10 newton nə vaxt lazım olardı? Əgər bizdən burada yaranan ipin gərilməsini istəsəydi, baxın, onu da qeyd eləyək. Bura 40 newton yazmışdıq. Bu 40 newtonu aşağıda oxuya bilərsiniz. Fərqi yoxdur. Baxın, bu T-ni tapanda aşağıda olan bütün qüvvələr cəmlənir. Yəni 40, buradan 40, 80, üstə gəlsin 10, bərabər olacaqdır 90 newtona qüvvələrin tarazlıq şərtindən. Daha sonra gəlin baxaq bura. Deməli, burada blokların hər birinin çəkisi P olduğundan hər yerə P-ni yazdım. İndi davam edeyim. Yenə ipi hər yerinə 2 P-ni yazacağım. İp bitənə kimi. Baxın, burada 2 P yazdım. Artıq ip bitdi. Burada ip bağlanıb. Bu, yuxarıdakı ipin gəlməsini tapmaq üçün 2P, P, P. Bunlar cəmlənir. Olur 5P. Bura yazıram 5P. Yenə ip bitənə kimi bu 5P-ni hər yerə yazacağım. Baxın, burada 5P yazım. Bu ipin gəlməsinin istiqamətinin elə də bir önəmi yoxdur. Burada 5P yazdım. İp bitdi.
Artıq baxın, bayaqki qaydadan istifadə edəcəyik. Bizə lazımdır burada yaranan ipin gərilməsi. 5P, 5P, yuxarıda 10P alınır. Amma burada bir P'de olduğundan aşağı doğru düşdüyümüzdən o 10P'dən bu P'ni çıxırıq, qalır 9P. Artıq digər tərəfə mən nə yazmalıyam? 9P. Deməli, aşağı doğru gəlirsə çıxırıq. Baxın, 9P, 9P. Yəni, başqa P'lərdən istifadə edəmişiz. Çünki burada ipin gəlilməsini artıq 9P tapmışıqsa, bu yuxarıda olan P bizə lazım deyil. 9P, 9P, 18P yenə aşağı doğru düşəndə, çünki x cismi aşağıda taxı, onu tapmaq üçün bu P'ni də çıxırıq, qalır 17P. Deməli, x cisminin çəkisi 17P'yə bərabərdir. Burada başqa məsələlər də var. Gəlin bu məsələyə baxaq. Bu 15 nömrəli məsələmizdə də blokların çəkisi nəzərə alınmır, amma iplərin üzərində bir cisimlər qoyub və həmin cisimlərin təbii ki çəkiləri var. Yenə qeyd edirəm, əgər biz aşağı doğru hərəkət ediriksə həmin çəkini çıxmalıyıq. Yuxarı doğru hərəkət edirsə həmin çəkini bizim o aldığımız çəkinin, yəni ipdə yaranan gəlmənin üzərinə gəlməliyik. Gəlin baxaq. J-nin neçə P olduğunu soruşsa başlayaq P tərəfdən. Deməli, bura yazırıq 2P. Çünki burada 4P-yə axı 2-yə bölünür 2P. Baxın, bu yuxarıda ipin gəlməsini tapmaq üçün burada bir 3P-miz də var. Deməli, buradakı ipin gəlməsini tapanda bu 2P-ni yuxarı doğru hərəkət edək. Üzərinə 3P gəlirik, bura oldu 5P. Bu ip bitənə kimi, yəni qarşımızda bir şey çıxana kimi hər yerə 5P yazırıq. Baxın, burada 5P-dir. Aha, indi bizə bu ipdəki gəlmə lazımdır və bizim yolumuzun üzərində P var və biz aşağı doğru hərəkət edirsə bu 5P-dən P-ni çıxırıq, qalır 4P. Burada yaranan gəlmə 4P-dirsə, deməli burada 4P-dir. Və baxın, yuxarı doğru qalxırıq. Burada yaranan gəlməni tapmaq üçün 4P ilə 2P-ni cəmləyirik. Burada olur 6P. Aha, indi baxaq. Bizdən J-ni soruşurdu. J-ni soruşursa bunu dartan 2 dənə ip var. Və bu iplərdə yaranan gəlmələr 4P, 4P, yəni 8P-yə bərabərdir. Deməli, J bərabər olacaq 8P-yə. Yəni, B variantı. Bu 6P bəs nə işə yarayır? Əgər buradakı ipin gəlməsini soruşsaydı, yazardıq ki, 6P-yə bərabərdir. Yəni, burada J ipini tapanda yuxarıdakı 5P və 6P bizə maraqlı deyil. Sırf burada bloklara birləşən iplərdə yaranan gərilmələri götürmək lazımdır.